Salam əziz dostlar, hər birinizi xoş gördük. Statistikanın master klasına davam edirik. Bu dərsimizdə bir population sample, yəni böyük data, deməli məcmu və deməli nümunə də deməkdir, ona öyrənəcəyik. Həmçində qrafiki statistika, yəni qrafiki olaraq, yəni statistik göstəricilərin qrafiki demonstrasiyası, qrafiki göstəriyəsi nə formada olar ona baxacaq və növbəti dərslərimizdə də deskriptiv statistikanı öyrənəcəyik. Deməli, statistika özü nə deməkdir? Biz bu haqda danışmışdıq. Statistika məlumatların emal olunması, toplanması, emal olunması və təqdim olunması haqqında bir elmdir. Həmçində statistikanın emal olunması, təqdim olunması və bu məlumatlardan yeni bir məlumatların əldə olunması metodologiyalarına aid edir. Həmçinin də təsadüfi dəyişənlər nümunələrdən alınmış bir müşahidələrdir. Deməli, statistikanın iki mühüm bir terminləri var. Bunlardan biri population, yəni məcmu. Məcmu haqqında danışacaq. Məcmu nə deməkdir? Məcmu müəyyən bir bireylərdən, müəyyən bir müşahidə vahidlərindən yığılmış, toplanmış bir qrupdur. Adətən buna böyük qrup deyilir. Böyük qrup, yəni bu elə bir qrupdur ki, ölçüsü qeyri-müəyyən və ya ki, qeyri-müəyyənə yaxın olan bir qrupdur. Niyə buna həmçində böyük qrup deyilir? Məsələn, biz götürə bilərik Azərbaycan əhalisi və Azərbaycan əhalisinin çəkisi. Niyə qeyri-müəyyəndir? Çünki bu qədər əhalinin çəkisini ölçmək bizim üçün çətin başa gələ bilir. Ona görə bu halda bizim çəki ölçülmə bir gündən başlasaq, çox qısa zamanda bunu həyata keçirə bilməyəcəyik. Ona görə də çəkinin ölçülməsi və bu boyda əhalinin çəkisinin ölçülməsi, onun haqqında fikrin bildirməsi çətin olduğu üçün bu böyük qrupa population deyilir. Lakin population yalnız müəyyən bir data qrupu deyil, həmçində ehtimal özü də population sayılır. Məsələn, deyək ki, mən deyək ki, sabahki temperatur haqqında və ya ki, məsələn, sabahki yağıntının olmaması haqqında məlumat vermək istəyirəmsə, deməli, sabahki məsələ ehtimal olduğu üçün bu həmçində mənim üçün population sayılır, yəni məcmu sayılır. Niyə? Çünki sabahki gün, deyəlim ki, ayın 23-üdürsə və ötən minilliklər, 10 minilliklər boyu nə qədər 23 olub və bundan sonra da nə qədər 23 iyul tarixləri olacaq. Bu tarixlər hamısı bizim üçün böyük bir population təşkil edir. Və bu population haqqında, bu məcmu haqqında biz fikrimizi bildirmək üçün nədən istifadə edirik? Oradan müəyyən bir qrup götürürük, müəyyən nümunə qrup götürürük. Həmin qrupun üzərində bəzi araşdırmalar etdikdən sonra və həmin araşdırmalar əsasında həmin böyük qrup haqqında fikir bildirə bilərik. Və buna deyilir sample, yəni nümunə. Nümunə population-dan seçilmiş bir müəyyən bir kiçik qrup sayılır. Yəni müəyyən bir qrup götürürsünüz. Məsələn, deyək ki, Azərbaycan əhalisi 10 min nəfərdir. 10 min nəfər əhali barədə siz deyək ki, məsələn, onun çəkisi barədə və ya ki, məsələn, onların orta yaşı barədə məlumat vermək istəyirsinizsə, nə edirsiniz? Müəyyən bir qrup götürürsünüz. O qrupun o qrupda müşahidə apararaq həmin müşahidələr əsasında population barədə məlumat verə bilirsiniz. Bu deməli sample müşahidə usulu vasitəsilə məcmu barədə fikir bildirilir. Deməli, burada görsək olaraq da iki yerə bölünür. Population varımızdı bizim, yəni bizim deməli bu məcmu var. Hansı ki bütün burdakı məcmudakı insanlar hər birinin deyək ki, məsələn, burdan sample seçmə deməli burdan sample seçə bilərik. Sample da bu sağ tərəfdə fikir versəniz, hər bir şəxsin və burada qırmızı rəngdə verilən şəxsə deməli bu population-dan bütün bu məcmunun içərisində seçilmiş nələrdir? Müəyyən bir porsiyada müəyyən bir o hissədir ki, hansı ki ona sample deyilir. Ümumi məcmunun içərisində hər bir müşahidə, yəni hər bir deməli vahid bərabər olaraq seçilmə hüququ var. Bərabər olaraq seçilmə hüququ var. Həmçində sample deyək də təsadüfi olaraq generasiya olunur. Yəni təsadüfi generasiya olması nə deməkdir? Yəni təsadüfi olaraq məcmunun bireyləri içərisindən seçilir, yəni məcmunun vahidləri içərisindən seçilir və nə olunur? Həmin qrup sonradan emal olunur, onun əsasında məcmun barədə fikir bildirilir. Səhv və düzgün müəyyən
grup seçilme usulları da var. Məsələn də ki, biz Azərbaycan əhalisi haqqında danışırıqsa və Azərbaycan əhalisinin orta çəkisi barədə məlumat bildirmək istəyiriksə, onda biz əgər çıxsa Bakıda bir 200 nəfər, 500 nəfər insan seçsək, o insanların orta çəkisi barədə məlumat vermək istəsə, yəni o insanların orta çəkisini ölçsək və desək ki, tamam, bu insanların 200 nəfərin orta çəkisi bu qədərdir, demək ki, Azərbaycan əhalisinin orta çəkisi bu qədər olacaq. Bu yanlış bir şeydir. Çünki niyə? Biz birinci orada yaş qrupunu nəzərə almadıq, sonra qadın kişi olduğunu nəzərə almadıq, hansı regionlardan seçilmə usulu nəzərə almadıq, dağda aranda yaşayan insanların seçilməsi nəzərə almadıq. Yəni dedim ki, müvafiq yaş qrupları, müvafiq xəstə və sağlam insanlardan seçimlərini nəzərə almadıq. Ona görə bu adlanır səhv nümunə prosesi. Bir də var düzgün nümunə prosesi var. Bunda nə edirik biz? Yəni də Azərbaycan əhalisinin orta çəkisi arada məlumat vermək istəyiriksə, biz nə edirik? Əhalini götürürük, ümumi əhalini. Əhalinin içərisindən hər rayondan insanlar götürürük. Həmçində hər rayondan, hər yaş qrupundan insan götürürük. Hər cins tərkibindən insan götürürük. Həmçində xəstə və sağlam olan insanlardan götürürük. Dağdan və arandan olan insanlar götürürük və onları müəyyən bir proporsiyalara görə götürürük. Məsələn, deyək ki, Azərbaycanda 3 milyon insan var. Biz 3 milyona uyğun olan qədər sampling götürürüksə, yəni nümunə götürürüksə, məsələn, deyək ki, Kürdəmin rayonundan məsələn götürsək, Kürdəmin əhalisinə proporsional şəkildə say götürmək. Onda bizdə olacaq düzgün nümunə vahidi olacaq. Demək, grafiki statistika nə demək? Grafiki statistika əlinizdəki olan datanın vizuallaşdırılması usuludur. Bu usullardan deməli biri də Excel Microsoft Excel-in o insert deməli tab menyusunun içərisində chart bölməsi var və ya data analysis toolbar içərisində histogram bölməsi var. O bölmələrdən biz məlumatları vizuallaşdıra bilərik. Deyək ki, ilk əvvəl ümumiyyətlə deməli data barədə məlumat vermək istəyirəm hər birinizə. Data ümumiyyətlə nə deməkdir? Data yəni məlumat deyək. İndi bu ingiliscə data deyilir. Azərbaycanca məlumat deməkdir. Data müəyyən bir obyektdən götürülmüş müəyyən bir dəyişənlər deməkdir. Obyekt nədir? İnsanlar obyekt sayılır, kompüter obyekt sayılır, ev obyekt sayılır, maşın, hər şey obyekt sayılır. Amma deyək ki, məsələn, insan olaraq məsələn obyekt kimi insanı düşünsək, insanın demək çəkisi, hündürlüyü, yaşı, cinsi, bunlar onun nə idi? Bunun dəyişənləridir. Və ya ki, məsələn, maşın. Maşını götürsək, maşının deyək ki, məsələn, onun uzunluğu, eni, hündürlüyü, onun hansı istehsalçı bunu istehsal edib və ya rəngi və ya onun sahibi istehsal edib falan, bunlar nədir? Onun dəyişənləridir. Çünki maşından maşına bu dəyişir. Necə insandan insana data dəyişdiyi kimi maşından da maşına bunlar dəyişir, yəni məlumatlar dəyişir. Buna görə biz obyekt haqqında məlumat bildirmək istəyəndə həmin obyektin müəyyən bir dəyişənlərin əsasında həmin obyekt barədə məlumat verə bilirik. Deməli, hansı tip bizdə dəyişənlər mövcuddur? İki tip dəyişən bizdə mövcuddur. Birinci tip dəyişənlər deyilir keyfiyyət dəyişənləri, quality variable deyilir buna. Bu keyfiyyət dəyişənləri nədir? Bir keyfiyyət, deməli, keyfiyyət ifadə edir. Məsələn, hə və yox, belə bir sualın cavabı ola bilər. Və ya ki, məsələn, ola bilər, deyək ki, məsələn, evli və ya subay. Bu kateqorik variable sayılır, kateqorik dəyişən sayılır. Və ya ki, məsələn, ola bilər, məsələn, deməli, razı qalmış müştəri, neytral müştəri və ya razı qalmamış müştəri. Üç kateqori ola bilər və s. İkinci tip dəyişənlər isə nümerik dəyişənlər sayılır, yəni sayıla bilən dəyişənlər sayılır. Bunlar da öz növbəsini, deməli, məsələn, maşın əgər bir obyekt sayılırsə, onun dəyişənləri kiminə götürə bilərik? Məsələn, götürə bilərik onun silindiri, neçə silindirlidir? Bəlkə, məsələn, götürə bilərik onun çəkisini, onun, deyək ki, məsələn, uzunluğunu, enini, sahibinin yaşını götürə bilər və s. Bunlar da iki qrupa bölünür. Var diskret deməli, dəyişənlər var, bir də var deməli, kəsilməz dəyişənlər var. Diskret dəyişənlər müəyyən bir sayma prosesi vasitəsində göstərir özünü. Sayma prosesi necə olur? Məsələn, deyək ki, götürək ailədəki uşaqların sayı. Ailədəki uşaqların sayı heç vaxt görə bilməz ki, bir ailədə məsələn 2.5, 3.2 uşaq olsun. Yəni ya 3, ya 4, ya 5, ya 2, ya 1, ya 0 olur. Yəni bu formada natural ədədlər qəbul edir. Bəlkə məsələn maşının silindiri. Maşının silindiri məsələn 2 silindirli olur, 4 silindirli olur, 6 silindirli, 8 silindirli olur. Yəni 1.2
silindirli olabilmez. Yani 4.5 silindirli olabilmez. Bu kategorik bir, deməli, diskret bir qiymət alır. Amma continuous qiymətlər isə artıq müəyyən bir intervalda alınan qiymətlərdir. Məsələn, deyək ki, elektrik enerjisinin, deyək ki, məsələn, dəyişilməsi. Bu müəyyən bir intervalda elektrik enerjisi deyək, 0-dan məsələn 220 volt arasında dəyişir. Bəlkə amperaj deyə bilərik, onun formatı amperajın dəyişilməsini deyə bilərik. Və ya məsələn deyə bilərik ki, məhsulun qiyməti, o müəyyən bir 0-dan müəyyən bir qiymət arasında dəyişir. Temperatur həmçinin. Bunlar continuous variable-lar adlanır. Ümumiləşdirsək belə bir daha şəkil çıxacaq qarşımıza. Data bölünür iki yerə, kateqorik və numerik. Kateqorik məsələn evlilik statusu, hansı partiyaya mənsubluğu, gözünün rəngi və s. Numerik olanlar isə öz növbəsi iki yerə bölünür. Diskret var, yəni konkret olaraq natural ədədlər qiymətləri alanlar və bir də continuous var. Məsələn, onlar hansı ki bir intervalda alınan qiymətlər var. Diskreti misal olaraq məsələn ailədəki uşaqların sayı. Deməli, hər saatdə defekt produktların sayı və s. Defekt istehsalın sayı və s. Və ya ki məsələn continuous olanda nə olur? Weight, yəni çəki. Bu çəki deyək ki məsələn müəyyən bir 0-dan müəyyən bir şey arasında dəyişir. Məsələn maşının çəkisi 1800, yəni 1 ton 800 nəyim, 800 kq-la 4 ton 5 ton arasında dəyişir bu formada. Və ya ki voltage dediyim kimi. Nominal deməli ölçünün müəyyən bir səviyyələri var. Məsələn, var nominal səviyyələr var. Bu nominal səviyyələri nəyə aid edirlər? Əsasən də kateqorik dəyişənlərə aid edirlər. Kateqorik dəyişənlərə aid olanlar hansılar ola bilər? Məsələn, ki, insanlarda personal kompüterlərində ki, məsələn, şəxsi kompüterlərin sahibliyi. Səndə varmı kompüter? Var, yoxdur, yoxdur. Bu cür yes və no ilə, bəli və xeyr ilə işarə eləyə bilərik. Və ya type of stocks owned, yəni belə deyək də, sizdə deməli hansı tip qiymətli kağızlar var məsələn bu yüksələn qiymət kağızı var, qiymət valuable var, başqaları var və s. Və internet provayderləri məsələn AT&T var Amerikada, Verizon, Azərbaycanda Citynet və KTV və s. Və bu formada bu deməli bunlar da özləri nominal scale sayılır, nominal ölçü sayılır. Sonra var ordinal ölçü. Ordinal ölçü nə deməkdir? Ordinal o deməkdir ki, sıra sayı deməkdir. Ordinal number deyirlər. Ordinal sıra sayı, sıralama ilə gedənlər var. Burada artıq nominal kimi, yəni ad olaraq işarələnsə də birinin o birindən fərqi var. Məsələn, deməli Bologna sistemində, xarici ölkələrin təhsil sistemində tələbələr bu formada bölünür. Yəni tələbələrin deməli kurslarda dizayn olunması bu formada gəlir. Var freshman, var sophomore, junior və senior. Əlbəttə ki, senior olan sophomore-dan daha böyük kursdadır və s. Və ya ki, məsələn, məhsuldan razı qalma qabiliyyəti. Məsələn, razıyam, neytralam və ya ki, razı deyiləm. Ola bilər bu formada cavab olsun. Bunlar əlbəttə ki, unsatisfied, yəni razı olmamaq, razı olmaqdan daha kiçik rəqəm verilir. Məsələn, 3-2-1 verilə bilər və s. Və ya ki, məsələn, faculty rəngi, məsələn, dərəcə, məsələn, professor var, associate professor var, məsələn, assistant professor, instructor, teacher, bu formada ola bilər. Və ya ki, məsələn, ola bilər dövlət istək razılarının və deməli, qiymətli kağızların standard və poor, belə bir bond rating var, burada onların deməli reytingləri var. Ən yaxşı reytingli olanlar A3A-li olanlar, 2A, BA, sonradan B-nə olanlar və s. Məsələn bizdə də var, yəni ipoteka və sığorta fondu var deyəsən, səhv etmirəmsə, kredit fondu. O kredit fondunun özündə istiqrazları var. O istiqrazlar müəyyən bir deməli kateqoriyaya uyğun olaraq məsələn sinifləndirilir. Nəyinə görə? Əlbəttə ki, risklərinə görə və gəlirliklərinə görə. Həmçində məsələn tələbələrin qiymətləri, A qiyməti var, B qiyməti, C, D, C, D, F qiymətləri var. Bu qiymətlər nədir? Bu qiymətlər müəyyən bir kateqorik qiymətlərdir, amma ordered kateqoriya, yəni bir sıralanma ilə də. A məsələn C-dən böyükdür əlbəttə ki. Sonra belə bir bölgü var həmçində interval scale, bir də ratio scale var. Interval scale nə deməkdir? Müəyyən bir intervalda alınan qiymətlərdir. Və bu qiymətlərin bir sıfır nöqtəsi yoxdur. Amma ratio scale-də isə nisbi qiymətləndirmə, nisbət qiymətləndirilməsi deyil ona. Orada müəyyən bir sıfır nöqtəsi var, başlanğıc nöqtəsi var. Yəni bundan bağlı misallar verək. Deməli, yenə numerical variable-dır. Burada da qiymətləndirmə belə gəlir. Məsələn, temperatura. Bu Celsius-da ola bilər, Fahrenheit-də də ola bilər. Amma bunun bir sıfır nöqtəsi yoxdur. Mənfi də ola bilər, müsbət də ola bilər. Sonra standartlaşdırılmış exam score var da. Yəni, ACT, SAT-nin imtihanlarının standartlaşdırılmış forması. Onun gələn dərslərimizə keçəcəkdir. Amma burada bir də izah verməyə çalışıram. Standartlaşdırılmış exam score. Standardized exam score. Yəni, deməli, imtihan qiymətlərinin standartlaşdırılmış formasıdır. Bu nədir? Bu da interval formudur. Yəni, mənfi 4-dən müsbət 4-ə qədər dəyişir bu formada.
Amma ratio skalalar isə fərqlidir. Məsələn, hündürlük, çəki, yaş, maaş. Bunların müəyyən bir sıfır nöqtəsi var. Bu sıfır nöqtədən başlayaraq yuxarıya doğru inşa edir. Məsələn, mənfi maaş alan yoxdur, mənfi yaşı olan yoxdur, mənfi çəki olan yoxdur, mənfi hündürlüyü olan yoxdur və s. Bunlar necə sayılır? Bunlar ratio skalalar sayılır. Yəni ratio ölçü vasitəsi sayılır. Deməli, kateqorik datanın ümumiyyətlə vizuallaşdırılması bu formada edilə bilər. Məsələn, bir bar chart vasitəsilə yerinə yetirilə bilər. Bu bar chart eyni ilə siz görə bilərsiniz. Deməli, Excel-in özündə baxa bilərsiniz burada. Deyək ki, məsələn, belə bir bar chart var. İnsanların bank referensi, yəni banka müraciət formaları. ATM vasitəsilə, automated live telefon vasitəsilə, belə deyək də, avtomatlaşdırılmış və ya canlı telefon vasitəsilə, bu əlbəttə ki, call center-dir. Drive-thru service at branch, yəni xüsusi bir, yəni belə deyək də, gəlirlər filiallardan məlumat alırlar. İnternet vasitəsilə alanlar var. Həmçinin də şəxsi olaraq filiala gəlib məlumat alanlar var. Belə bir məlumat sistemləri var. Demək ki, bunlar hamısı birlikdə 100% olsa, deməli bunun 16%-ni ATM təşkil edir. Həmçinin telefon vasitəsi ilə və ya avtomatlaşdırılmış və ya canlı telefon vasitəsi, canlı telefon bağlantısı 2% təşkil edir. Və gördüyünüz kimi bütün bunlar mən burada göstərməyə çalışacağam. Gördüyünüz kimi bütün bunlar faiz formasında göstərir. Yəni bunun faizinə, bunların faizinə burada cədvəl üzrə baxsanız görəcəksiniz ki, yəni o faizlər müəyyən bir deməli bu faizləri əhatə edir. Məsələn burada automated live telephone və bu 2% əhatə edir. Və yəqin ən çox in person branch bu formada bu hissəni əhatə edir və s. Növbəti bizim vizuallaşdırma formamız pie chart, yəni buna deyilir piroq chart forması deyilir. Burada necə olur? Burada yenə də eyni ilə 100% bir data varımızsa, 100% burada piroq chart vasitəsində müəyyən bir bölmələr vasitəsindən vizuallaşdıra bilərik. Vizuallaşdırma sadəcə bu rəqəmi görmək üçün deyil də, həmçinin də bir data haqqında dərhal bir fikir bildirmək, anidən bir düşüncə, bir onun bağlıda bir qərar qəbul etmək üçün çox gözəl bir şeydir. Məsələn, biz burada anında cədvələ baxan kimi görürük ki, tamam, yəni pie chartda 41% nəyə əhatə edir? Ən çox, deməli, in-person branch, yəni şəxsən filiala gələnlərin sayı ən çox bu təşkil edir. Ən kiçik hansı da 2%-dir. Burada bölgü olaraq dərhal dataya baxıb müəyyən bir informasiyalar əldə edə bilirik. Bir başqa forma, deməli, histoqram formasıdır. Histoqram nəyə deyilir? Datanın müəyyən bir bölgülərə uyğunlara bölünməsini deyə bilərik. Məsələn, deyək ki, bizim əlimizdə 300 nəfər insan var. 300 nəfər insan müəyyən yaşlar arasında, yaş qrupları arasındadır. 1 yaşdan 100 yaşa qədər var bu insanlar. Biz istəyirik ki, bunu, yəni biz illüstrasiya eləyəmik. Biz onu bölgə eləyə bilərik, amma 300 dənə müxtəlif bir, yəni bu formada qrafik əmələ gətirir. Onu bir çox böyük bir halda göstərməliyik ki, hər bir deməli insan üçün baxa bilə bunun yaşı nə qədərdir və ya da nə etməliyik bunu? Biz bunu müəyyən bir qruplara bölməliyik. Yoxsa biz bunu bar chart vasitəsilə versək, çox qarışıq bir sistem yaranacaq. Ona görə belə bir formula var, Sturges formulası deyilir buna. Bu formula vasitəsilə bizim data rangimiz nə qədərdirsə, məsələn 1 ilə 100 arası 100-dürsə, deməli bu datanın neçə hissəyə bölsək bizim üçün çox yaxşı bir, yəni belə deyək də, vizuallaşdırma formasını əmələ gətirə bilərik. Bu düstur vasitəsilə edirik. K bizdə datanın, yəni belə deyək də, o tezlik bölgüləri olacaq. Yəni 1 üstə gəlsin 3/1000-də 322 vurulsun loqarifm n bizə 100-dür. Burada bu qiyməti yerinə qoysa biz indi burada görsəndirəm əslində 7 tam gəlin burada mən belə yazım sizin üçün. Yəni əslində qalanda burdan alınan qiymət 7 tam indi 664 alınır və bunu da biz yuvarlaqlaşdırırıq 8. Yəni biz 8 qrupa bölə bilərik. 8 qrupa bölsək bizdə necə olacaq? Deməli, yaş olaraq məsələn 1 yaşdan 8 yaşa qədər bir qrup olacaq, sonra 9-dan nə bilim 16 yaşa qədər bir qrup olacaq. Bu formada qrupları böləcəyik və biz datamızı bu qruplar üzrə verəcəyik. Gəlin növbəti səhifədə ona baxaq. Deməli, bir qrupu 8 yerə bölürük. Məsələn, 1 yaşdan 8 yaşa qədər, yəni 9 yaş olmadan da 9-dan 17 bu formada hər qrupa, məsələn, birinci qrupa 21 nəfər düşdü, ikinci qrupa 25 nəfər falan, 1300 nəfər datadır. Hər bir datanın, deməli, məsələn, o datanın içində, yəni ümumi datanın içində payını bilmək üçün hər bir datanı nə edirik? Məsələn, burdakı halımızda
Gəlin buradan göstərim. Yəni buradakı alımızda 21-i, bu 21-i bölürük 300-ə. Aldığımız qiymət nədir? Həmin datanın içərisindəki payıdır. Və ya növbəti 25-i təzən yenə 300-ə bölürük aldığımız qiymətdir. Və bunları hamısını böləndən sonra həmin datanın içərisində bu datanın, yəni 1-dən 9 yaşa qədər olan insanların faiz nisbəti nə qədərdir göstəriləcək. Və onları sonradan 100-ə vurandan sonra o faizini tapıraq. Məsələn, ümumi data 100% isə bu datanın içində məsələn 20 məsələn, deyək ki, atıram 49 yaşına 65 yaşına insanlar neçə faiz təşkil edir? Deməli, 16 faiz təşkil edir. Bütün bu datanı götürsək, yəni bu formada bunun bölgüsünü verəndən sonra biz bunu sonradan histoqramda biz bunu vizuallaşdıra bilərik. Deməli, bir başqa datanı da yenidə histoqram vasitəsindən göstərə bilərik. Deyək ki, məsələn, bizdə 10 yaşdan 20 yaşa qədər, 10-dan 20 yaşa qədər tələbələrin sayı 3 nəfərdir. 20-dən 30-a qədər, deyək ki, məsələn, dil kursudur. Orada 10 yaşdan 20 yaşa, 10 yaşdan 60 yaşa qədər var. Hər bir qrup üzrə insanların sayları var. Ümumi 20 nəfərdir. Məsələn, 10-dan 20 yaşa qədər 3 nəfərdir. Amma o həmin insanlar ümumi insanların içində payı nə qədərdir? 0.15. Yəni bunu faizə vuranda 15%. Yəni həmin o hissə, yəni belə deyək də, nisbi hissə nə qədərdir? Və bunları hamısını, yəni histoqram formasında göstərsə, histoqramımız bu formada belə bir, yəni bölgü formada göstərəcək. Və buradan da görəcəyik ki, biz 10 yaş və 20 yaş, 13-də 20 gələndə 30 edir, böləndə 2 15 edir. Ona görə bu ortalama götürülür. Bu yaş üçün 15, bu yaş üçün 25, 35, 45, 55 bu formada gedir. Məsələn, 10 yaşdan 20 yaş arası insanların sayı nə qədərdir? 3 nəfər. Və burada göstərir 3 nəfər. Və ya deyək ki, məsələn, 30 yaşına 40 yaş arası nə qədərdir? Deməli, nə qədərdir? Bu 5 nəfərdir və s. Bu formada vizuallaşdırma edilir. Növbəti bir forma isə, yəni vizuallaşdırma forması scatter plot sayılır, yəni dağılma cədvəli sayılır. Bu dağılma cədvəli nə deməkdir? Burada artıq bir datanın müəyyən formada paylanması deyil də, bir datanın digər dataya görə paylanma forması deyilir. Deyək ki, məsələn, bizim x-imiz var. X də bizim volume pair-də, yəni deyək ki, gündə nə qədər deməli vahid olur? Yəni məsələn bir gündə 23 var, 26 var, 29 var. Cost per-də isə nədir? Artıq burada gündə nə qədər buna xərclənir deyək ki, məsələn xərclər çıxır. Sayla xərclər burada, yəni əlaqə verilir burada. Məsələn, ən böyüyü burada əlbəttə ki 60-dadır, 200-dür. Yəni 200-dür. Ən kiçiyi isə burada 23-dədir. Bu isə nə qədərdir? 125-dir. Bu formada bölgü verilir. Bu vahid zaman formasında da verilə bilər belə formada və ya bu formada, yəni zaman sırası ilə də verilə bilər. Məsələn, deyək ki, belə bir şirkət var, deyək ki, McDonald's olsun, KFC olsun falan. Onlar əlbəttə ki xarici ölkələrə franchising satırlar. Bu franchisinglər xüsusi bir, yəni öz şirkətləridir. Hazır formada gətir onu verirsən, özün işlədirsən. Azərbaycanda da var onlar. Başqa ölkələrdə də var. Və burada illər üzrə franchisingin satılması deməli şeyləri var, yəni bölgüləri var. Məsələn 96-cı ildə 43 dənə satıblar, amma ən çox satdıqları nə vaxt olur? 2002-ci ildə 107 franchising satıblar. Bu da onun yəni dağılma qrafikidir. Hər illərə görə number of franchising, yəni sayları, franchising sayları. Və keçdiklərimizi praktika etmək üçün belə bir belə bir data var. Bu məlumatı götürüb özünüz üçün evdə həm bar chart həm də pie chart yaradıb bizdə kommentlərə ata bilərsiniz. Mən kommentlərə baxacağam. Orada yazılanlarınızı yoxlayacağım. Hər birinə baxıb fikrimi bildiririm. Təşəkkür edirəm əziz dostlar bu videoya baxdığınız üçün. Videonu bəyənin, paylaşın. Yeni videolarımıza abunə olmaq üçün, yəni bizim kanalımıza abunə olun. Növbəti dərslərimizi izləyin. Çünki növbəti dərslərimizdə statistikanın içərisinə doğru addımlayacaq. Daha asan, daha rahat və daha anlaşılıb şəkildə statistikanı öyrənməyə çalışacaq. Hər birinizə təşəkkür edirəm izlədiyiniz üçün. Sağ olun.